Salam hörmətli izləyicilər, qanımızın abunəçikirləri, həmrəylik qubokundayıq və 4-də 1 final qarşı durmaları və cavab oyun, cavab oyun Veteran Qaraçuxur komandası və onun rəqibi, Galaxy Zabrak komandası. Yaşınla qıladır bu günləri Galaxy komandası, onların rəqibi Qaraçuxur komandası. Qaraçuxur təmsilçisi göy formadadır. Çox maraqlı qarşıdurma bizi gözləyir. Biz də yavaş-yavaş öz mövqeyimizi tutaq. Və öz mövqeyimizi tutaq. İlk oyun bu komandalar arasında. İlk oyun bu komandalar arasında 6-1 hesabıyla bitmişdi. Zavrat təmsilçisi həmən oyunda 5 top üstün olmuşdu, 6-1 və əlbəttə ki, bu üstünlük bugünkü oyunda öz sözünü deyəcək. Fit verildi və oyun da başladı, görək. Veteran komandası 6-1 məğlubiyyətin əvəzi çıxa biləcəkmi? Əlbəttə bu çətin bir məsələdir. Amma hər şey baş verə bilər, sensasiyalar ola bilər və budur. İlk sensasiya ola bilər. Burada zərbə suyu geçişəyə verir. Az qala. Mehdiyyətdən daban su qoyu bir ödürmə. Kamal heyəti ilə sizi tanış eləmək istəyirəm. Başlayaq ev sahibləri, formal ev sahibləri. Qaşşək paslaşma gedir burada. Hopa. Qaşşək burada Mehdiyyət. Ev sahiblərin başlayaq, komandanın heyətində qapıda. Bugünlər komanda səhvəsəyiz, zaminsiz deyəsən. Qapıda Elnurdur. Komanda əsas qapçı istəyir və bugünlər qapıda da nəhayət ki, keçən oyun travmaya görə bıraxmışdı. Bugünləri isə meydançadadır, tam boy. Bugünləri meydançadadır Elnur. Müdafiədə kimlər oynayır bugünləri? Müdafiədə komandanın kapitanı, oy, iyi gol. Bəli, pajalsa, Meydikan Omanar hesabı açır, 1-0, 1-0 hiss olunur ki, veteran komandası bu günləri əməlli başlı sensasiya yatmağa gəlib. Və demək istəyir ki, bu komanda ilk oyunda biz sizə ancaq qapçımız olmadığına görə uzmuşuq. Cavab oyunda biz əlimizdən gəliniriz ki, biz sizi bu günləri udaq. Deməli, çatdırıb qalmanın heyətini deyə bilmədim. Biraz da var da, Anarın zərbəsi. Və tez skoruslar, sürətlər və yüksəkdir gördüyünüz kimi oyunda çatdırıb heyətləriş demək olmur. Müdafiədə veteran komandasında, demək kim oynayacaq bu günə? Hacıyev Ruslanla Samir oynayacaq, hücumda da ki, Kərimov Tofiq, komandanın kapitanı, Meytixanov Anar və Mətləb, bəli, zamin də yoxdur və bugün zaminsiz komandadır. Mətləb, zərbəsi, qəşəb, zərbə idi, Mətləbdən gəldi, amma qeydə qeyd. Zavad komandası Galaxy komandası, qapıda Cəfərov Rüfətdir, müdafiədə həmişə kimi İbrahimov Qərib ilə Nağıyev Razim oynayacaq, hücumda da trio Əzimzadə Mehdi, Çobanov Elmin və İsmailov Məhəmməd. Və Kamala heyətlə danış olduq. Baxaq görək oyunda nələr baş verəcək, hansı hadisələr cərəyan eləyəcək. Çünki heyət hesab açılıb 1-0-dır və ümumi hesab 6-2-dir belə, ümumiyyəcəm 6-2-dir Galaxy xeyrinədir. Üstünlük dediyim kimi 5 top idi, 4 topa düşdü bu qol sayəsində. Rüfət sağ cinaha ötürmə, burada Mehdi topu saxlaya bilmədi. Enor sola ötürdü, Hacıyev Ruslan şəh ilə gəz kebərpaz, amma burada heç kim komanda yolaşdan onu başa düşmədi. Don't understand elədi, Nağıyev Razim
Səhv bir ötürmə, Mətləb. Sola. Yox, burada. Nə oldu, baş verdi? Kim fit saldı ki? Küncdən dərb olacaq. Oy, xaroş. Babat, babat. Gördünüz kimi veteran komandası bu günləri bura. Simişka. Oy, xaroş gol. Bəli, avtogol, avtogol oldu. İbrahimov qərib. 2-0. 2-0 oyun başlar başlamaz. İlk 5 dəqiqə ərzində veteran komandası 2 gol uca vura bilib. 2 gol vura bilib. Ümumi hesab. Xət. Qərib. Sola, Ağa Evrazim. Zərbəsi. Belə zərbələrlə çətin ki, bu günləri Elnura qol vurulsun. Elnur da gözləyməsin. Ümumiyyətlə, bu turnirin ən yaxşı qapçısıdır. Xaroş, Kərimov, Tofiq Kabalanın kapitanosu. El kapitano. Ümumiyyətlə, Kərimov, Tofiq. Niyə kapitan olmaq istədi? Qaraçuxur təmsilçisi niyə kapitan olmaq istədi? Ümumiyyətlə, Tofiq deyir ki, uşaqlıqda mən çox kitab sevirdim və ən çox sevdiyim kitab El Capitano idi. El Capitano və o kitabı çox oxuyurdum, ona görə də qərara gəldim ki, böyüyəndə də kapitan olum. Prosto fikrimdə gəmi kapitan olmaq idi, amma ki, komanda, futbol komandası kapitan oldum. O da pis deyil. Bəli, o da pis deyil, əlbəttə ki. O da bir profesiyadır. 2-0-dır, bəli, gördüyünüz kimi hesab 2-0-dır. Veteran komandasının xeyrinədir burada. Bəli. Oy, az qala, bəli, gördüyünüz ki, üçüncü gol gəlirdi. Və başlar, zərbəsi. Mehdi Əzimzadə ilə qazərbəni indirən, amma top düzgün istiqamətdə getmədi qapıya. Elnur bəy, kontratakalar. Hiss olunur ki, bu günləri sırf kontratakaya oynayacaqlar. Bəli, Mehdi Xalım Anar hücumdadır, sırf tək başına. Keçəm Anar, arxaya oynadı. Şəhmətləb, şəhpastaşma gedir bura. Ay, qərib topa gələndi, baxır. Uzun bir ötürmə eləyə bilər qərib. Mərkəzdə oynadı qərib. Şöp, bas, dabanı sıxoy burada, yox. Səhv bir ötürmə Mosudan. Və Mosu, İsmailov Məhəmməd. Qısaca İsmailov Məhəmməd. Uzun adı isə Mosudur, uzun adı Mosudur. Cacıyev Ruslan, oy, xaroş. Babat zərbə ilə həqiqətən də Cacıyev Ruslandan gəldi. Möhtəşəm bir zərbə. Oy, xaroş. Babat, 3-0, 3-0, sensasiyoni gəliyor bəri. Bəli, sensasiyoni gəliyor deyəsən, 3-0-dır hesab, 3-0-dır hesab. Qaraçuxur təmsilçisi, 3-0, 3-0 öndədir, baxmayaraq ki, dediyim kimi, bu cütlüyün, bildiyiniz kimi, ümumiyyətcə, favoriti əlbəttə ki, Zabrat SD komandası sayılırdı. Bağışlayın, Galaxy komandası sayılırdı. Çünki Galaxy komandası birinci yerdə bitirmişdi turniri. Turnir cədvəlində birinci idi. Veteran komandası isə 8-ci yerdə bitirmişdi və ilk oyunda da düzdür, qapısı çıxmışdı komanda. 6-1 hesab ilə məqlub oldular, 5 top geridə. Deməzdim ki, hansısa bir super, muper, joper qollar bıraxmışdılar, amma yenə də 6-1 ucuzlar, 5 top fərqini ucuzlar və həmən oyundan sonra hamı dedi ki, FCO ilə bu cütlüyün məsələsi həll olub. Məsələsi həll olunub, amma gördüyünüz kimi bookmaker kontorları hər şeyi dəyişə bilər burada, iyi. Oy, az qalan Evrazim, Nağı Evrazim burada. Hesaba ki, fərqi bez azalda ceyda alınmadı. Samir çək. Arxaya Elnur. Elnur Matsibiya. Mərkəzə göşşə, bir ötürmə Mətləb. Səhv bir ötürmə Sobanov.
Ağayım Razim. Razim baxır. Gel, səhv pasıydı bu. Mətləb. Anar. Anar özü gedəcək. Pət basında verdi. Və dəqiq götürmədi mi bu? Yox. Anar topu saxladılar. Maladis. Anar gedir. Oyna, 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 oyna. Tam çıkmamıştı, tam çıkmamıştı. Tam çıkmamıştı. Tam çıkmamıştı. Mehdi. Cobanov. Mehdi. Qəşəb zərbə Mehdi'den ama. Kün zərbəsi qazan komandası üçün. Mehdi özü başlayacak. Deyə gəlin yürək hardasınız, harada fıranı sözsüz. Gərib. Oy, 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 az qola, az qola. Mehdi. Yox, burada heç kim yoxdur, Cumanov. Elmin özü, Elmin, Elmin, baxır, fikirləşir, gərib. Gərib özü, yox, bas, keçməyə var da, Mehdi Əzimzadə. Qəşəb, Əbbas burada, iyi. İsmailov. Və həllə oyun var, düz. Düz, bəli, hakimin gözünün qabağında oldu, hadisə, bəli. Düz deyək, gözümün qabağında elədin, hər şey deyək, gördüm. Lupa da lazım değildi, hər şey deyək, gözümün qabağında oldu. Və ona görə də sarı kart verdim sənə. Və qapçı istəyir ki, Allah canını sağ eləsin. Allah canını sağ eləsin. Başqa da sözüm yox. Qoşum görə indi. Bu standart vəziyyətdən, ümumiyyətsə, İsmailov Məhəmməd topun arxasındadır. Çobala verim nəmrə var. Bunlar necə istifadə edəcək bu vəziyyətdən? Nağıyev Razimdir. Razbek götürüb. Bəni Razbek götürüb. Qərib də içərdədir. Mehdi də ən axırda dirəkdən sonra gözləyir və nəsə ola bilər burada, iyi yox olmadı. Oy, xaroş, bəli, bu qapçıyız möhtəşəm oynayır bu günləri. Oynamaq lazımdır, kim deyir? Anar Mehdixanov, ötürməsi keçmir burada. Nağıyev Razim, Razimlə texniki, mexniki hərəkətlər. Mehdi, sağa, qəşəm olsun. Və oyun, oyun gördüyünüz kimi çox maraqlı keçir. Həqiqətən də çox maraqlı keçir oyun. Çünki hesabla 3-0-dır və 5 topdan və ən azından 5 topdan 3-ün əvəzini çıxa bilib veteran komandası. Və ən azından 5 topun 3-ün əvəzini çıxıb və ümumi hesab hal-hazırda 6-4-dür. Sola, Moso, Moso özü, zərbəsi yox. Hər şey kontrol altındadır, Elnur hər şey kontrol altında saxlayır. Timeout və timeout götürür komanda. Timeout götürür komanda, 3-0-da hesab, veteran komandası xeyrinədir. Və görək bu günlər ümumiyyətli sensasiya baş verə bilərmi? Çox maraqlıdır, əgər 2 top da vurarsa veteran komandası, 5 topun əvəzini çıxarsa, onda ekstralar gedəcək, bəli, 5 dəqiqə ekstralar gedəcək və 5 dəqiqə ekstralar gedəcək və ondan sonra əgər hesab yenə bərabər qalarsa onda oyun penallaşmaya gedəcək o da ucu lotareyada, matareyada komandalar isə məncə lotareyaya qalmaq istəməz. Yaxınlaşdıraq, görək ki, nə fikirləşir ümumiyyətcə. Kəbli, Nurlan, söndürmə də kamera, xayiş edirəm. Hə, sən də nəmə deyirəm, kameranı söndürmə. Time out-dur. Onun sonra tutuşturmaq olmur, ya başa düşsən, çox olur. Ruslan və timeout bitdi və gedək götürmə Ruslandan. Qərib başlayacaq. Rüfət Cəfərov, Qərib. Sol cinaha. Özü gedir Nağıyev, Nağıyev. Nə oldu ki, işte olmadı, oynamaq lazımdır. Şimdi nə edirsən sən? Sən nə edirsən abi? Nağıyev. Yax, pas keçdi ama Mosu topa çıxmalı, çox sürətli top. Hoppa.
Hoppa, hamını alattı burada böyle. Qapsiz hamını alattı. Onlardan geçişe top gəb olub. Uzun bir atış böyle. Oy xoruş, antik var bir top. Geç top deyil. Yox idi Akim, al. Nə oldu, nə baş verdi o da? Yəsən İsmailov Məhəmməz dələnib. Tam yaxından çəkə bilmədi, vaxt edib. Dosu. Dosu baxır, baxır, fikirəşir, gəlib. Arxıya Dosu. Ağamalıyev Elnur belə. Qısaca, qısaca oyuncunun adı Ağamalıyev Elnurdu. Əgər tam adı bilmək istəsə, Tosu da adı tam adı. İyi, Nağıyev. Yox, heç zatda yox idi. Və kontratak ola bilər burada. Qəşəb, Erpa Samir. Xoruş, xoruş Samir həqiqətən də. Qaroş Samir 200 zərbəsi qazandılar və 200 zərbəsi Mehdi Xanovanar yerinə yetirəcək. İyi. Oy, xoruş, xoruş, xoruş. Tofiq qalxdı. Ruslan sağcına ha. Samir arxaya oynayır və qapçı ilə qapçı maşallah. 6-cı oyuncu üçün bir şeydi və riski getmədi Elnur. Riski getmir Elnur. Nağıyev razıyım. Bu günlərim müdafiədə də pis oynamır, amma düzdür, komandası 3-dən qol bıraxıb. Düzdür, biri rikoşetdən girdi, ikisi də kişi heç də ikisi də girdi. İkisi də sadəcə girdi. Ağamalıyev özü. Baxır gör, kim var burada Çobanova, Çobanova tapdılar. Çobanova uzun bir ötürmə. Hacıyev Ruslan, bravo, bravo Hacıyev Ruslan. Uzun bir atış, bəli Elnur. Tez topa yeyləndi, biz problem. Samir. Elnur. O oyunda təxminən 17-ci dəqiqə gedir. İyi, Mehdi. Problem buradan, yox, pas keçmədi. Samir. Və qapalı oyun oynayır, gördüyünüz kimi veteran komandası çalışır daha çox müdafiədə belə deyək, daha üstün oyun sərgiləsin və kontratakalar anda çıxırlar. Anar Mehdixanov özü gedəcək, yax burada çox qabağa bıraxdı topu və topda birinci Rüfət Zəfərov oldu. İbrahim Qərib, Qərib özü sağa topu ötürdülər. Nağıyev Razim, Razim qəşəb, pas dozu vura bilər, iyi. Oy, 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 Çobanov. Oyna, oyna, oyna. Dosu, Nağıyev. Zərbə mövqəyə çıxdı. Qapçiz möhtəşəm oynuyor. Qapçiz möhtəşəm oynuyor, həqiqətən də. Bravo, Qapçiz. Və bir anlı bir də görsən, baş qarşılı oyuna baxırsan, bir də ayılırsan ki, kameranın kadrı dəyişdi. Arada olur belə şeylər. Çox maraqlı oyun gedir həqiqətən. Ağamalıyev Elnur sağa ötürmə qərib. Mehdi qəşşə bir pas. Oy xoruş, xoruş, xoruş. Babat, Babatinski zərbə getdi həqiqətən. Qəribdən qəşşə bir kombinasiyada 3 nəfərə bir qasan oynadılar. Amma dəqli bir ayaq çatmadı Elnur. Uzun bir atış. Və arxadan Talçuk, Malçuk var idi belə arxa, Talçuk, Malçuk var idi. Qərib. Dosu. Qərib. Mərkəzə, Çobanov. Nağıyev oynadı, Nağıyev baxır, görüm kim var burada, yox. Bas, ünvana çatmadı, Qəribin zərbəsi göylərə. Qəribin zərbəsi göylərə və Elnur. Və göz zabat istə komandası ümumiyyəsi bu 3 topa nəyə cavab verəcək, elə bəyəxtandan ancaq elə 10-2 komanda 5 top üstündür, 5 top üstündür və sarə və elə axır və 5 top üstünü ilə gəlib oyuna çatıb bu 2-ci oyuna. Amma 10-2 bəs komanda bugünkü oyundakı 3 topa nəyə cavab verəcək ümumiyyətcə
və cavab verə biləcəyimi. Ümumiyyətlə, Zabatesta komandasıyla da elə eyni biz bu oyunda da favoritlik gözləyirdik ki, daha üstün futbol nümayiş etdirəcək və səhv bir ötürmə Anar. Anar özü, Anar gedir, Anar sağ cinaha, iyi, oy xaroş. Babat mətləb, babat yapışdırdı ama Rüfət də burada yatmamışdı, hər şey yaxşı qutardı Zabat komandası üçün. Metixanov Anar. Oy xaroş, babat, babat yapışdırdı. Ruslan, yox. Qapıdan Cəfər Rüfət başlayacaq və birinci time bitməyə təxminən 5 dəqiqə vaxt qalıb. Və əlbəttə ki, düzdür, üstünlüyü var 2 top hələ ki, amma məncə Galaxy komandası bu üstünlüyü ilə kifayətlənmək istəmir. Çünki çox təhlükəlidir bu üstünlük və 2 top da yemək olar. Ona görə də oynayıb qol vurmaq lazımdır. Ağamalıyev Elnur. Çobanov, Qərib. Elmin. Qərib, oynadı Qərib. Baxır, baxır, Qərib. Kimin oynadı Santosu? Qərib. Qərib. Sol cinaha, iyi Ağamalıyev. Ne edəcək Ağamalıyev? Ağamalıyev fikirləşdi, dedi qabaqda heç kim yoxdur. Qabaqda heç kim yoxdursa, arxaya oynayaq Qərib biraz burada. Fint mint eləsin. Rəqiblər biraz alatsın. Aha, bir dənə də Ağamalıyevdən fint mint. Aladıcı, maladıcı hərəkətlər və out. Anar. Tez başladılar. Kərimov, Tofiq. Tofiq. Qəşəb, Əppaz. Hacıyev Ruslan. Zərbəsi. Top az qaldırılmışdı. Top az qaldırılmışdı. Amma yaş tutardı. Ümumiyyətlə, biz ki, bu stadionda toplar azdır. Toplar azdır və bir də görüb top partlasa, yəni bizim oynamalı topumuz olmayacaq. Və xəttə qoy, xəttə qoy. Qərib. Qərib özü sol cinah, sağ cinahda, daha doğrusu solda dosudur. Görək tosu Dabanskoy bir ötürmək keçmədi və burada Elnur birinci olacaq. Çox rahat topa yiyələndi burada Hacıyev Ruslan. Yax, top meydan sana tərk elədi, kiməsə dəymiş deyəsən və hakim deyir ki, göylər başlayacaq. Göylər başlayacaq və göylər. Anar, taban Skoy, tabanla qol vurmaq istəyir bəli Rüfətə. Və kün zərbəsi bəli, kün zərbəsi. Fəqan, Fəqan, xət, xətdaraş elə. Fikir ver. Nağıyev yaxşı oynuyor burada. İyi. Yaman enir. Şey var ya, Glavoy, Glavoy'dan. Ha. Xət məsələsi. Ha. Bak onu deyirdim. Oyuncuları çəkdə çəkir abi. İştiraflı oyun xətinə kimi, də bildin, özünə demək istəyir. İstəmirlər özləri. Ha, onda heç, onda heç. İyi. Oy, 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 baba. Baba Nağıyev Razimdən. Baba Tins kimi zərbəydi, amma gördünüz ki, Melnur həmişə kimi yüksək performans səgilədi. Yax, Çobanovun zərbəsi o qədər təhlükəli deyildi. Bu gənc cavan oğlan bəli, gənc cavan oğlan. Oy, oy, oy. Baba, baba, bu günləri yaman, yaman. Bu trio, Mətləb bəli, Mehdixanov Anar və Kərimov Tofiq komandanın eli kapitanosu möhtəşəm oynayır. Hələ ki, Galaxy komandası üzü təhlükəli momentlər, epizodlar var, amma qol yoxdur. Qol yoxdur hələ ki, hələ ki qol yoxdur. Ancaq veteran komandası ilk startda 5-10 dəqiqədə 3 dənə qol vurub. Rüfət.
Rüfət birinci topda olacaq. Görək, tez də atdı sağ cına Hamidi. Nağiyev Razim. Razim özü gedəcək. Yox, gedə bilmir. 3-4 dənə müdafiəçi birdən bə. Gördünüz kimi zonanı bağlayıblar. Zonanı bağlayıblar. Tosu. Yox, olunmadı burada Mehdi. Bacı belədi. Yox, keçə bilmir Tofiqi. Tofiq yaxşı oynadı. İyi. Aziz Ruslan. Top çıxmayıb oynamaq lazımdır və Elnur, əlbəttə ki Elnur birinci olacaq. Komandanın güvəfçisi, əcdata qapçisi bəri. Bildiyiniz kimi, dediyim kimi də bu turnirin ən güclü qapçısıdır. Ən güclü qapçısıdır. Yəni, bu sözü mən boş-boşuna demirəm. Bəli, bu sözü mən heç vaxt boş-boşuna demirəm. Hansısa bir qapçını ümumiyyətcə və yaxud da oyuncunu turnirin ən yaxşı oyuncusu demərəm. Ruslanın zərbəsi Ruslan da göylərə vurdu. Əlində qaldırdı ki, bu mənim 5 barmağımdır. Baxın, görün, hamısı buradadır. Qərib. Qərib baxır, sola, tosu. Arxaya, Qərib. Elnur. Mərkəzə, Mehdi. Sürət yoxdur, sürət yoxdur. Hiss edir, nəsə hiss edəmiyorum ki, sürət var. Hiss edəmiyorum sürəti. Nerede bu sürət ya? Eşe, dostu vura bilər buradan ki, bulatın. Yox, alınmıyor. Sabah gəl deyirlər. İyi, Çobanov, boş kapı. Oy, xaroş. Müdafiəçilər belə, əgər qapçı tutmursa, müdafiəçilər sigortalayır. Qapçı müdafiəçilərə qapçını sigortalayırlar və belə bir tandemdə gedir oyun və belə məcra da gedir. Və qapçı müdafiəçi tandemi. Bəli, ya, kim də fitini verdi? Öz fitini verdi. Birinci səbitdi. Yaxınaşaq görək komandalara, görək nə fikirləşir, görək veteran komandasının kapitanosu. Hara geçsin kapitano? Veteran komandasının kapitanosu. Nə fikirləşsin? 5 dəqiqədə 3 dənə qol vurdunuz. Hər şey baş verə bilər. 3 dənə qol, maşallah. Hər şey ola bilər bu oyunda. Çox maraqlı oyun gedir. Yaxınlaşaq görək komandızlar. Elnur, bu turnirin ən güclü qapçısıdır bu oyuncu. Bildiyiniz kimi. Elnur, nə fikirləşsin? 2 top da vura bilərsiniz yana. Nəfəsini dərin. Bəli, alar, nə fikirləşsin? Can sağlığı, inşallah. 3 gol vurmuşsunuz, 3 gol vurmuşsunuz. Hər şey yaxşı olacaq. Yəni, comeback ola bilər, comeback konu ola bilər. Ola bilər. Yaxınlaşaq rəqibə bəri. 3 top geridə olan rəqib görür, nə fikirləşir. 3 top geridə olan rəqibimiz, görək bizim rəqibimiz nə fikirləşir. Bəs eləyir, time dardır. Görək. Baxaq, görək bizim Zavrat uşaqları nə fikirləşir, Zavrat uşaqları. Çubuğun, nə məsələdir? İstəyir, biraz sənin... Xoşum gəldi, bax, xoşum gəldi bundan. Meyit, nə söhbətdir bu yerdə, 3-0. Taymı da, biraz maraqlı olsun. Maraqlı olsun, xoşum gəldi. Maraqı da yəqin ki, Nağıyev qatır. Maraqı da yəqin ki, Nağıyev. Qələbə bizimdir inşallah. Xoşum gəldi. Hansı bu qapçı istəyiriz, bu profesyonel, hara getdi o? Hara getdi. Və komandanın rəhbəri, qəmar rəhbəri, nə fikirləşir, qəmar rəhbəri. 3-0 gedir komanda, nə məsələdir? Ne bir oldu? Maraqlı olsun, siz özü maraq qatırsınız, xoşum gəldi. Babilə, bir dəqiqə fasiləsə olun, yenə birlikdəyik, like verin, abunə olun, paylaşın. Hörmətli izləyicilər, kanalımızın abunə kişiləri, ikinci hissəyə başlayırıq, birinci hissədən sonra hesab gördüyünüz kimi 3-0-da hesab. Veteran kəmasın xeyrinə deyib, Qaraçuxur təmsilçisi bərək. Birinci taymda ilk 5-10 dəqiqə ərzində 3 qolu vurdu və hamını heyran elədi. Nə oldu, baş veriyor? Və hamı şnüksin bağlayır və başladılar. Görək indi ikinci hissədə Galaxy komandası rəqibə hansı oyun təklif edəcək, hansı strateji gedişatlar irəli sürəcək,
Bunu inşallah zaman göstere. Tosu. Sola. Gerib. Gerib özü. Vurabilir zərbə. Sıqqəşəb. Zərbə. Ama top rəqibdən qayıdır. Ağiyev. Çobanov. Sol, sağ cınaha. Mehdi. İyi. Yox. Alınmadı. Tosu yaxşı oyunu toplan geçir. Rəftar. Tefnitski. Mehdi. Gəliyyətlər. İyi. Yox. Alınmıyor. Alınmıyor. Nə oldu? Baş verdi və nəsə oldu orada. Baş verdi. Deyəsən qafçının ayağına mı dəydilər, yoxsa əlinin mi taftaladılar, tam başa düşmədim. Və yüngül var yaxışladılar və yüngül var yaxışladılar qafçisi. Qafçisinin səsi üçün kruquna getir çıxdı və üçün kruquna getir çıxdı. Usta Aciyev uzun bir diagonal ötürmə. Mehdi birinci oldu burada. İ və out. Və out. Köylər başlayacaq. Samircik. Outu başlayır. Tıp. Hoppa. Qətlər. Texnar oyuncu. İyi. Anar. Eh, alınmadı. Alınmadı. İki alınmadı. Üfəl Cəfərov. Tanınmış. Möhtəşəm qapçıdır bildiyiniz kimi. Nəinki Zabratda ümumiyyətcə Azərbaycan üzrə ən tanınmış bəli qapçıdır. Ən tanınmış qapçıdır. Mehdi. Oldu Mehdi topu. Tamam. Biraz geçirəm elədi. Mehdi arxaya. Gəlib. Şəbri ötürmə. Yox. Alınmıyor Samir. Aha. Qoşum gəldi və qoşum gəldi belə hərəkətlərdən. İntressans kimi, interessans kimi gələrlər. Rüfət Cəfi. Ooo, usta, usta, bəli, ustadır bu. Dedim, demişdim ki, bu qapçıysa, həqiqətən ustadır. Profesionaldır, bu nədir, bu nə qoyulur? Vay, belə futbol yoxdur, qardaş, belə futbol yoxdur. Belə futbol yoxdur içəridə. Ancaq Azərbaycan, oy, cız elədi, cız, ikinci cız. İki dənə cız dalbadal, bəli, iki dənə cız dalbadal. İki dənə cız dalbadal. Dostu, sola. Mehdi. Qəşəb, yəpər Çobanov, necə Çobanov yox. Üçüncü cəz bəyə, üç dənə cəz, bir dəqiqə ərzində. Üçüncü dənələr boğacaq. Mehdi baxır, arxaya oynadı, Tosu, zərbəsi, Tosunun zərbəsi. Dəqiq, dəqiqdir, evi yox Tosu, sabah da gəl, sabah burada stadion boş olacaq. Ola bilsin, onda elə qapıya bəkə, o mövqədən vura bildin, yaxşı. Mehdi, şefi qəşək oynuyor, qəşək Ağmalıyev, əlaçı, baladiyyəz mod. Olmuşdu Ağmalıyev, burada yıxıldı və snayperlə vurdular Ağmalıyevi. Meydan santiz mərkəzində snayperlə vurdular, açıqlar əcəqi. Əzimzadə arxaya, qəşək, bir zərbə, iyi. Qadrıda qala bilər, Tofiq Kərimov yazıcı, Kərimov gedir, özü sürət yığır. Nə patsimiyə, matsimiyə elədi, iyi. İyi, yax, yax, almadı. Rüfət tez başlayır və tanınmış bu möhtəşəm qapçıyız. Çobanov, hoppa, yox, Samir, yaxşı oyun Kərimov. Adı burada yaladıq, oy, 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 çox təhlükəli ola bilər burada. Və zərbə, və zərbə birbaşa qapıya vurdular. Rüfət Cəfərov vaxtında reaksiya göstərdi və Ruslan. Anar dönsə yox. Al. Samir arxaya oynuyor. Elnor. Elnor baxır. Uzun bir ötürmə və Rüfət yerinədir. Tez attı amma Razim nəsə topa getmədi. Bilmədi niyə. Elnur tez oynuyor və Ruslanın vət komanda tərəsi rəvətdir ki Umi nəticədə komanda geridədir. Umi nəticədə komanda geridədir. İki top ona görə də komanda tərəsi istəyir ki tez bir zamanda qol vursun. Qəşək gedir Çobanov, qəşək zərbəsi yox.
Nəsə zərbələr bu günləri alınmıyor, çalınmıyor. Daha doğrusu zərbələr alınmıyor. Prosto, prosto, prosto. Dəqiqlik yoxdur və dəqiqlik yoxdur. Samir uzun bir ötürmə ama yine de burada yeşim kaçmadı. Garip. Garip baxır. Garip bildiğiniz kimi Razdivalkadan qolları vurmağı ustadıdır. Oy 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 az qala az qala Samirdən top. Qapıya girəcəkdi yaxşı qutarlar və yaxşı qutarlar. Və dediğim kimi İbrahimov garip ümumiyyətcə. Razdivalkadan gol vurmağın ustadıdır. Razdivalkadan qollar vurur birbaşa. Beyliqasına biz onu şahid olmuşuq. Ama hələ ki bu turnirdə yadıma gəlmir hansısa elə bir gol vursun Razdivalkadan. Beyliqada çox vurur elə qollar ama burada neyse elə görməmişəm. Ümumiyyətcə qərib çox zərbə endirmir. Ümumiyyətcə bu turnirdə belə qapıya hücumçular, hücumçular daha şansı yaradır ve daha çok ötürmelerle yada kalır. Oy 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 çok tehlikeliydi. Tosu. Garip. Garip. Garip neydi Tosu? Arxaya ve bütün zonalar bağlıdır gördüğünüz kimi ve Rüfət Cəfərov özünü təklif ediyor. Özünü təklif ediyor Rüfət Cəfərov özünü təklif ediyor. Ki mən də varam 6-cı oyuncu kimi oynaya bilərəm. Mehdi sola gəlib. Osu vura bilərəm sola xaydı. İyi. Gol. Pajasta bəli. Nəhayət ki. Nəhayət ki. Nəhayət ki. Çobanov Elmin 3 goldan bir nəvədən çıxa bildi. Maladis Elmin 3-1 or hesab, 3-1 or hesab və ümumi hesab, ümumi hesab 7-4 7-4 yenə də 3 top üstünlüyü var Galaxy komandasının. Yəqin ki Vitran komandası yorulub biraz, yorulub, morulub. Elnor Ağamalıyev. Ağiyev, Şəbiyyər pas, Mehdi. Yox, burada heç kim çoba çatma, cızdır elədi ki, məsələ. Tofiq, Tofiq özü gedir. Zərbəsi, yox. Rüfət yerində, Mörtür, Mörtür götür topu. Bu topu rahatca götürüyor, Rüfət. Elnur Ağamalıyev, Mehdi. Dirkasaniyə getdilər, sağ cinahdadır. Elnur və topu itirildi. Al. Tosu tez, Mehdi ilə başlayır, Mehdi. Arxaya. Qərib baxır, qərib. Patsibə, Matsibə idi. Kameranı da alatdı, özünü alatdı. Hoppa, Dirkasaniyə, maladis. Ağiyev, zərbəsi, yox. Ben ümumiyyətcə, vurulan qola mən deməzdim ki, Elnurun günahı var. Boş qapıya getdi top və şapalaqla bəlim, şapalaqla çıxar topu Rüfət. Mehdi şişe zərbeydi ama Elnur her şeyi görürdü ve eğer top kapıya geçseydi belə topa çatacaktı. Elnur qabağa cübbuldatdı diye göm kim var orada belki kimsə topa çatdı. Yox dostu geçer ki nəfəli keçdi. Pas sola, Nağiyev, Razim, Razim, iyi, oy, xaroş, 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 maroş, iyi, cüpulat, oy, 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 Babatinski, Babatinski, bir kombinasiyaydı, geçti, oynadılar həqiqətən də, ama ki, ama ki, paçti sayılır, paçti sayılır, gerek gol vurasan, gerek gol vurasan ki, tabuladakı rəqəmlər değişsin. Arxaya, Hacı Ruslan. Bu günləri yaxşı oynayır. Hücumçu İslam iyi və budur. Səhvə bax, səhvə. İyi. Oy, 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 nə baş verdi burada. Hakim deyir oynayın, hakim deyir oynayın. Anar, sağa.
Aziyev Ruslan baxır, baxır. Tez oynadı Mətlə. Kontratak ola bilər. Burada Nağıyev Razim özü irəliyir zərbəsi. Və Elnur yerindədir yenə də. Yenə də möhtəşəm sevbi qapçı. Bu günləri hokka veriyor əməli başlı. Sözün əsr mənasında qafçıyız hokka veriyor. Bugün belə topları bir-bir top çatmaq olmaz. Yəcəyənə boş-boşuna o turnirin ən yaxşı qapçı adını almayıb. Yəni el arasında, el arasında. Mehdi. Koso. Ağamalıyev Elnur. Baxır Elnur. Elnur özü. Gedir. Gedir. Hara gedir Elnur. Arxaya gedir. Hara gediyorsun. Hara gediyorsun. Rüfet. Hoppa. Qəşək. Xoşum geldi. Qapçız. Oyunçuyla oynayabilir mi? Maladeyiz. Qəşək. Çoxdular işte. Və dalda koydular. Kontrada qalımı. Qərib pasını bir sağa. İyi. Nəyiz olacaq burada ya. Gəl alınmadı. Yaşıq darda veytirən kamarası. Uzun bir öpürmədi burada. Görə qərib neyəcək? Cəh, cəh, cəh. Sağa. Nağıyev. Nağıyev baxır. Opa. Köşək. Köşək. Opa, opa elədilər. Burada Elnur. Dosu. Opa. Aha. Qəribdən. Qərib Akazovicza bir hərəkətlər deyə bilir. Ay, ay, ay. Babat, babat. Kombinasiyaydı. Məncə topu qərib götürüb bəz qabayr eləsəydi. Daha təhlükəli ola bilər dedi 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 dedi. Hoppa! Oy, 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 oy! Çox təhlükəli idi, amma ki, amma ki, çox təhlükəliyə heç nə vermirlər, gərək qovurmaq lazımdır. Qərib. Və daha çox, belə deyim, bu qovurandan sonra komanda, Galaxy komandası daha rahat oynama başladı. Qəşək keçdi burada, Çobanov. Top çıxıb. Top çıxıb, top çıxıb. Uzun bir ötürmə qəşəyə Mehdi xanımına top çatmışdı. Kərimov Tofiq. Tofiqdən səhv bir ötürmə və kontrataka ola bilərmi? Yox. Çətin məsələdə Qamalıyev Elnur gedir zərbə vura bilər. Amma yox, Elnura belə zərbələr belə simişkadır. Arada belə deyir, çıxıram məhliyə deyir Elnur belə çıxıram məhliyə. Simişkada olmur çıtlamağa. Şuxa deyirəm ki, topu qoyun mənə durum qapıda vurun qapıya. Olsun simişka vəzi. Bən 30 qəpikdə elə ekonomi eləyirəm simişka və çıtlamıram 30 qəpikdə ekonomi eləyirəm. Və sağlam həyat tərzi sürürəm belə deyək. Mərkəzə Anağıyev, arxıya Əzimzadə. Qərib nə oynadı? Qərib, qərib. Şəbiyyət bas burada, iyi. Nə olacaq? Yox, heç olmayacaq. Çubanov. Hoppa, bomboş. Nə yapıyorsunuz? Yox. Bomboş idi qabağı, qəribin. Bəlkə də hətta qapıya da bilən zoğalaya bilərdi, amma nəysə bu səfə. Yaman son vaxtlar qərib qapıya zərbə vurmur. Ümumiyyətcə, baxmayaraq ki, dediyim kimi Razdivalkadan, düşü boydan bu adam qol vurur. Başqa turnirlərimizdə bəli, Razdivalkadan, düşü boydan hətta düşü boydan, əyaq yolundan, haradan istəyirsənsə keçir, qol vurur. İyi! Yaxınlarda deyib ki, yaxınlarda deyib ki, üçün kruğundan vuracam bəli, üçün kruğundan qol vuracam. Çobanov arxıya. Kosu. Sağ cınah Mehdi. Tez oynamaq lazımdır. Tez oynamaq lazımdır. Kosu. Ağamalıyev. Özü Ağamalıyev. Ne diyecek? Ağamalıyev. Mərkəzə. Qərib. Yox. Ötürmək keçmədi burada. İyi. Kərimə Tofiq. Tofiq özü ilerli edecek. Yox. Alınmır burada. Çobanov keçmədi. Çobanov tez ötürməsini. Qərib. Nəcə olacaq burada. İyi.
Fatime bir bazı. Ne tuta bu bir pop bir kaset yeldi, kaset yeldi ve kaset yeldi, kaset yeldi. Mehdi top elçi galası kaması galar. Çobanov, Çobanov özü rally zerbe vurabilir. Xaroş, Xaroş, Elnur Xaroş. Ben diyordum hakikaten Elnur Xaroş. Eh, çok çok sötürmeydi Hacıyev Ruslan'dan. Top keçmir burada, barba gedəcək mi? Qəşşe gəlib keçdi. Oy Xaroş, hakikaten qapçist. Perfecto, perfecto. Super perfecto benim, super perfecto bu qapçist. Super perfecto. Mətləb bəli, vaxtını çatdırdı, komanda yoldaşların sığortadı. Gədə Elnur, gədə super reaksiya. Super reaksiyoniyem, reaksiyoniyem bəli, super reaksiyoniyem, reaksiyoniyem. Kerimov. Mehdi xanım ana topa çatdı, yanar baxır. Komandan ən çox qol vuran ayağı da Mehdi xanım anar. Veteran komandasında. Galaxy komandasında isə bu isim Mehdi Zdravov. Mehdi Əzimzadədir. İyi. Oy oy oy. Oy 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 oy. Burada deyirlər belə, belə vəziyyətdə ancaq bunu deyirlər. Başqa heç. Başqa heç. Deməzlər ancaq bunu deyirlər. Razıyım, arxaya gəlib. Azəri meydan çevraqla komandanın rəhbəri canı ciyəri. Vəliyev Azər. Meydançıda da müdafiə çəkimi, meydançıya girib. Əzimzadə, hop hop. Naviyev. Oba, iyi. Xaroş, Xaroş Mehdi. Xaroş, həqiqətən də. Bura ancaq, bu epizoda ancaq bir sözlü. Şöyə o da ki, Xaroş, Maroş, Maroş, Xaroş. İyi, oba, anar. Alınmıyor, alınmıyor. Azər hamını burada alattı. Azər hamını burada alattı. Sağa bir ötürmə burada kez. İyi. Xaroş və daha bir xaroş yazıldı. Mehdinin siyasına bəl. Mehdinin adına yazıldı bəl. Mehdinin adına daha bir xaroş yazıldı. Samir. 3-1 bəl. 3-1 veteran komandası öndədir amma kontratakada. Bu qərib burada pas verdi. Mehdi tez. Qulavoy başlayacaq. Yox. Hukka veriyor. Hufik. Samir arxıya. Elnur oynadı. Elnur. Qubdatdı qabağa. İyi. Oz qalaq. Oyna, oyna, oyna. Qarib. Sağa. Mehdi. Mehdi Göhniyə niyəcə? Qərəbə topu qaytardı. İyi, Abla Kasaniyə. Ağamalıyev. Yox. Belə zərbələrlə hələ ki Elnura qol vuran olmayıb. Elnur. Ağamalıyev Göhniyə niyəcə? Tez də başladı və buradan Mjortvu topu Elnur götürüyor. Samir. Uzun, uzun bir ötürmə. Əbəttə ki, hamı Mehdi xanvanara oynuyor. İyi. Və küncdən dərəb olacaq. Uslan Acıyev. Oy xaroş, oy xaroş. Həqiqətən az qala, az qala. Az qala, az qala, yenə də az qala. Az qala. Uslan qollardan birinin daha doğrusu oy, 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 nə pistə idi, nə pistə idi. Anar. Sola ötürdü. Mətləb. Qəşəb. Epazi. Xaroş. Xaroş Ruslan və Xaroş Rüfət Cəfərov. Dünya şöhrəti qafçıyız Rüfət Cəfərov. Krasovçik. Krasovçik Samirçik. Və Krasovçik Samirçik. Düz 9-10 top gedirdi. Mən buradan qəşik gördüm ama top girsiydi. Həqiqətən də şedevr bir olacaqdı. Tosun. Qərib. Tez Tosun. Tosuz. Sağa Azər Vəliyev.
Oy, baba, Azərdən bir zərbə. Amma ki, top qapı çərçivəsinə belə düşmədi deyil. Nur tez topu atır, burada topsu birinci oldu və out göylər indi. Out göylər indi. Elnur qoşuldu belə, Elnur özü. Zərbə, qəşətə bir zərbə. Oy, az qala. Bəli, az qala Rüfət qapıdan qapıya qol vuracaqdı, yaxşı qurtardılar. Və kontratak ola bilər. Əvvəldə ki, veteran Kamaz tam komanda ilə hücuma. Oy. Və tosu topu çıxartdı ki, Votavot top qapıya girəcəkdi. Düz xəttdən çıxartdı. Xoroş. Əla, Mehdixanovanlardan möhtəşəm bir. 2 dənə də avalı zərbə. Qərib. Əla, bir pas solcuna. Mehdi mərkəzə, iyi. Gol. Məncə, söhbət öldü. Nağıyevin qolundan sonra bu cütlüyün qalibi J tam müəyyən oldu. Hesab 3-2 oldu. 3-2 oldu hesab. Nağıyev Razimin qolundan sonra. Bəli, hər şey müəyyən oldu. Bu cütlüyün qalibi yarım finala gedən isim Galaxy Zavraddır. Çünki oyunun bitməyə təxminən 3 dəqiqə vaxt qalıb. Bəlkə də az. Bəlkə də 1 dəqiqə kim əlavə eləyər, onu bilmirəm hələ mən. Ona görə də demək olar ki, 3-2, 6-1, 8-in 4-ədir nəticə. Və 4 top üstünlüyü var, umumi şotda belə deyək. İyi, yox. Ruslan, qəşəb, əbbaz, iyi. Ay, paçdi. Vəliyev Azər. Mərkəzdə oynadı. Qoşu topu ondan bir ötürmə. Qəribdən gəldik. Azər kəllən yaxşı oynayır. Qərib qəşə topu saxladı. Fintlər göstərir özü üçün burada. Qəşəb, epaz. Top keçmədi. Ana, Medixanov zərbəsi. Yox. Rüfət Cəfərovdan əla bir reaksiyoni verir. Reaksiyoni əla bir. Əla bir dviş-müviş. Qərib. Solda da özü görək və ona qarşı Mubutinski bəzə oyun var idi. Hakim də oynur. Ona görə saxladı. Bəli, 10 metrə. Qərib 10 metrəni yerinə yetirəcək, zərbəsi qol. Və hesab bərabər açdı İbrahimov Qəribin qolundan sonra 10 metrəli cərimə zərbəsi tam dəqiqliklə yerinə yetirildi. Bravo Qərib. 3-3 və imkan vermədi ki, Galaxy bu oyunda, yəni hətta deyilər ki, biz bu oyunda məğlub olmayacaq ümumiyyətcə. Və ola bilsin, bəşədə Galaxy hələ qələbə topunda vurdu və 2 oyunda da 2 dənə qələbə qazanmış oldu. Belə deyək. Pressing var. Gördüyünüz kimi pressing var. Galaxy komandası tərəfindən. Birinci hissədə veteran komandası tam bay boy. Başlamaşdılar burada. Mehdixanov anar. Qayları pozdu. Az qalır orada boş qapıya vura bilərdi amma alınmadı. Mehdi özü. Hopa, yox. Bəli, birinci hissəni veteran komandası 3-0 qazandı. İkinci hissəni də Galaxy elə eyni hesabada yəqin ki, bitirəcək. Bəli, Akim də fitini verdi. Və fsio hesab.
Qalaksi komandası mənhəna deyir, yarım finalda Qalaksi ilə görüşəcəyik. Onların rəqibi veteran komandasına uğurlar arzulayıram. Çox qəşək komanda, gözəl komandadır. Gələcəyi parlaq komandadır. Like verin, abunə olun, paylaşın. Və gələn görüşlərə uğurlarımıza özünüzə yaxşı baxın.